Salam dostlar, hər vaxtınız xeyir. Bu gün bu videoda mən sizə Çevat teoreminin isbat edəcəyəm. Çevat teoremini 2 isbat üsulu ilə isbat edəcəyəm. 1-ci isbat üsulu kütlə həndəsəsi üsuludur. Kütlə həndəsəsi üsulun bir də sizin yazdınızsa salağ ki nə olar? Nə olar? Necədir? Biz də bildik ki, 2 dənə m1, m2 kütlələri cisim verilsə, burada altında dayaq olsa, e, fiskadan bilirik ki, bu kütlə mərkəzi nədir? M1'in, M1 vurulsun. M1 vurulsun. O1A, bərabərdir, M2, vurulsun. Burada J'ler de var yazmıyor. M2 vurulsun. O2A. Buradan da M1-in M2-yə nisbəti bərabərdir O2A-nın məsafələrin tərsin nisbəti, o 1-ə. Yəni M1-in M2-yə belə burdan məsafənin bu məsafəyə tərsin nisbətidir. Tərsin nisbəti. Burda da kütlə mərkəzi ona görə adlandırılır ki, elə bel bu nöqtə A nöqtəsində kütlə m1 + m2 olan bir cisim kimi aparır bu 2 2 cisimdən ibarət olan sistem mərkəz adısa bu kütlələri elə bil cəmlənib a nöqtəsinə kütləsi m1 + m2 kimi aparır özü cisim kütlə mərkəzindən məsələn irəliləmə f qüvvəsi ilə təsir edilsə cisim adda irəliləmə hərəkətində olar amma başqa nöqtədən təsir edəsək, cisim həm irəliləmə həm fırlanma hərəkətində olar. İndi isə əzə üçbucağın kütlə mərkəzindən divara baxsaq, orada hərəkət eləbilsə, hara qoy hara tərəfə fırlasaq, üçbucaq da da, da fərsiz tarazlıqda olacaq. Hara qorrası orada qalacaq. Belə bir şey. İndi isə gəlim ə cəbətəyərimin isbat edəli. Biz e, Arximedi teoremi üç cismin kütlə mərkəzi haqqında teoremi isbat eləndə kütlələr eynidir. -E -E. Amma burada kütlələr müxtəlifdir. m1-dir, m2-dir, m3-dür. Görəsən bu cismin kütlə mərkəzi harda yerləşir? Biz bilirük ki, istənmə sistemin yalnız bir kütlə mərkəzi var. Sistem isə 3 dənə kütlədən ibarət, onun bir dənə kütlə mərkəzi var. İndi gəlin bu kütlə mərkəzini tapaq. Biz də bilirük ki, məsələn A və C cisminə bax, so bunun kütlə mərkəzi gəl tapaq. Tutaq ki, kütlə mərkəzi düşür bura. Kütlə mərkəzi düşür bura. Olsun M nöqtəsi. n nöqtəsində kütlə olacaq elə bil bu A-n C cismi ikisi birlikdə kütlələr toplanacaq elə bil m b + e3 bura. Bunu biz də birlik mdirsə burada məsələn mc-nin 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 eee A və e, M C-nin M A-ya nisbəti nəyə bərabər olacaq? Təşk məsafələrin tərs məsafələrin tərsin məsafələrin nisbəti kütlələrin tərsin nisbəti. M C-də M3-dürsə, deməli M1-in M3-ə nisbəti. Deməli, bu A-nı C cisimlə, cisimlərinin kütlə mərkəzi buradadır. Buradaysa Bu evlənəndə B-nin kütlə mərkəzi deməli nə olacaq? MB parçası üzərində hökman olacaq. MB parçası. Ümumi sistemin kütlə mərkəzi bu parça üzərində olacaq. Kütlə mərkəzi olacaq bu parça üzərində. Bu olacaq O nöqtəsi olsun. Bu hökman burda olacaq. 2-ci Biz BC-nin də BC big big. B, B ilə C-nin də kütlə mərkəzini tapsaq, B ilə C-nin B-B ötdü də, B-B ötdü, sonra gəb eləyək də, onu biraz yuxarı qaldıraq, şəkil beləcə düşür. Bura oldu. Kütlə mərkəzi olacaq harda? Bunun kütlə mərkəzi olacaq hardasa? Tutaq ki, burada olacaq bununla bu kütlə mərkəzi nə eləməlidir? Deməli, bax sistemin kütlə mərkəzi hökmbobdur. Deməli, bu tərəfdən də hesabla su olmalıdır. Bu tərəfdən də hesabla su olmaq üçün bunlar da bir düz xətt üzərində yerləşməlidir. Deməli, burdan keçən düz xətt, burdan keçən düz xətt bu düz xətt gəlib burdan keçməlidir. o po po olsun m bu m. m nöqtəsində b ilə c-nin də kütlə mərkəzi olacaq bu. Burada b ilə c-nin kütlə mərkəzində elə bir özünü aparacaq m2 + m3 kimi. Deməli kütlə mərkəzi elə m-i tapdıq. m ilə də b-nin kütlə mərkəzi odursa Deməli hələ bütün sistemin kütlə mərkəzi odur. Yəni burada cəmlənəcək kütlə cisim, bu üç cisim özü bu kütlə mərkəzində cəmlənmiş olacaq ona m1 m1 e üstəgəl m2 üstəgəl m3 belə bir sistem kimi bütün kütlə cəmlənəcək bura. Biz də bilirük ki sonra bu birindən də A-nın B-ni tapsq kütlə mərkəzi A-nın B-nin düşəcək ara A-nın B-nin kütlə mərkəzində hökman düşməlidir. Bax bu buları birləşdirən xəttin üzərinə düşməlidir. Çünki bura düşməsə, başqa yerə düşsə onda əksini fərz edirəm toxur düşdü bura. Bura düşsə onda bu kütlə mərkəzi hardasa bu xəttin üzərində, üçünün üzərində olmayacaq. Üçünün üzərində olmayacaqsa, deməli nədir? Bu kənarə deyək A-nın -an, B-nin kütlə mərkəzi düşsə, məsələn, olsun K, M, e N, e -n tibə burda düşsə, onda hardasa sistemin kütlə mərkəzi bunun üzərindədir. Bunun üzərindəsə əslində üçünün də üzərində olmadığı, üçünün üzərində olan nöqtə ancaq bunların üçünün kəsişmə nöqtəsidir. Deməli bu ola bilməz ə men bu olsun k. k k nöqtəsidir. k onun da kütlə kütlə olacaq m1 + m2 burada. m1 + m2. Deməli əgər sistemi kütlə mərkəzi odusa J və K-nın da birləşdirici süy oradan keçməlidir. A-nın O-nı da birləşdirici süy oradan keçməlidir. Çünki hardan tap sul xəmin kütlə mərkəzi elə məlumdur. İndi görək bu nisbətlər nəyə bərabərdir. Biz də bilirük ki AM-nin MC-yə nisbəti nədir? MC-nin həmaya nisbəti elədi MB + E biz bayaq ki izah elədim kütlə mərkəzi hakkında xassiyət görə tapıl iki nöqtənin cismin kütlə mərkəzinin tapılmasına görə AK-nın da K-yə nisbəti nə olacaq? Tərs nisbətləri M2-nin M1-ə. BR-nin də NC-yə nisbəti b-nin -e də n/n nisbəti bərabərdir b-nin kütləsi m2-ə bərlikdirsə -M3 m3-ü b2-yə. Bunları tərəf-tərəfə vursuq, tərəf-tərəfə. Tərəf tərəfə vursaq tərəf. -tərəfə, tərəf, -tərəfə, vursaq, tərəf -tərəfə, vursaq, vursaq. Nə çıxır? vursaq. Buradan çıxır ki, buradan çıxır ki, buradan çıxır ki, MC bölünsün EMA Bunlar da ixtisar getdi. M1-nə, M1 E3-nə, E3 M2-nə də E2 oldu 1. İsbat oldu. Hə bir də deyirəm. Bir də deyirəm. Biz kütlə mərkəzi M nöqtəsində tapdıq ağacını. Deməli nədir? E, İmm sistemin kütlə mərkəzi M-lə B-nin birləşdirən xəttinin üzərində olmalıdır. Biz də onun da təqsüf O'dursa Deməli, a-nın b-nin də kütlə mərkəzi, c ilə x-ı birləşdirsək gəlib otdan keçməlidir. Başqa yolu yoxdur o biri də. Çünki o'dan keçməsə, başqa yerdən keçsə, onda başqa kütlə o yox, başqa kütlə mərkəzi alınacaqdı. Hə. Hardan hesablasaq kütlə mərkəzi əslində eyl olmalıdır. Deməli o-dan keçib o zümrədən bu bir təkəldib e, B ilə C-nin də kütlə mərkəzi L-nin nöqtəsində olmalıdır ki, AN gəlib o-dan keçməlidir. Bir yandan da o nisbətləri bu dediyimiz iki cismin kütlə mərkəzinin tapılması qaydasından tapanda tapdıq və hasilləri bir-birinə vurduq, tərəflər həmin Çevat teoreminin ispatını alduq. İndi keçək Çevat teoreminin ispatının ikinci yolu. İkinci yolu nədir? Meneliya teoreminə nə eləyəcük? İsbət eləyəcük. Meneliya termini 2 yolla yazacağıq, tərəf-tərəfə böləcəyük. Bunu isbat etməliyük. Gəl isbat edək. Gəl isbat edək. Meneliya teoreminə görə Meneliya terminini əvvəl isbat etmişdik. Bilirik ki, bilirik ki, ə ispatı Meneli teoreminə gedirəm. Meneliya. Teoremə görə çıxır ki, teoremi. Teoremə görə. Görürsüz, alınır ki, MTN-in böləndi AE nisbəti AN-i e vurulsun AE-ni EN nisbəti vurulsun 1-in OE-mən nisbəti. Və bu buradan başladuq, getdik bura. Bu səradə aşağı geldik bura. Başa İndi isə burdan başlayacağıq. Tərsə gedəcək belə aşağı bu tərəfə. Bərabərlik birdir. İndi tərsənə başlasaq, AB-nin ACN nisbəti vurulsun C-nin B-yə nisbəti vurulsun 1. B, B onun qoy bərabərdir 1. Biz bunları tərəf-tərəfə bölsək, bunu buna bölsək, bunu bərabərdir, bunu buna bölsək, tərəf-tərəfə bölsək. Bölsək. Nə alınacaq? Burdan anlaşılacaq ki MC, AC, AM, AC bunlar nə elədi? Getdi. Ötcü tərəf-tərəfə bölsək böləndə azilər gedəcək. MC ayım qalacaq. Va-va-va, bə, onlar bə, getdi böləndə. Altına MC bölünsün ayım. Vurulsun. İları böləndə heç biri getmir. Burda getmək şey yoxdur. AN bölünsün MB. Bu qırna da böləndə bunu tərsinə vurur. Bunun tərsi olur. BK bölünsün Bunlar isə eyni olduğundan, bunlar nə ilədir? İxtisar getdi. Bərabərdir nə oldu? 1. Deməli nə oldu? MCAM BKCK var burada. AN də MB. Deməli nədir? İsbat olundu. Deməli biz Çevat teoremini 2 üsulla isbat elədik. Ə Hoşumuza gəldi sizə gəldi gəldisə videonu bəyənin, paylaşın, abunə olun ki, gələcək videolar, bu videolarından xəbərdar olasınız. Kanalım nə qədər paylaşsaz və abunə olusuz, kanal tez böyüyür. Mənə də xeyrinizdir. Oldu, sağ olun.